Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Yeni Yasamalda metrodan 4-5 dəqiqəlik piyada məsafədə yerləşən yeni tikili binada 2 otağlı təmirli mənzili təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 80 kvadratmetrdir, qanuni 2 otağdan ibarətdir. Binanın qazı, su, işığı daimidir, sənəd çıxarışı qabzadır. İndi isə ətraflı mənzilimizin təqdimatına keçək. Mənzilə daxil olarkən sağ tərəfdə sanitari qovşağımız Mətbəximiz, yataq otağımız və qonaq otağımız yerləşir. Xolumuzda geniş kladovka şkafımız yığılmışdır. İndi isə ətraflı mənzili sizə təqdim edim. Başlayaq mətbəximizdən. Geniş ölçülü bir mətbəximiz var. Bura mətbəx hissəmiz. Sizə metronu mən təqdim edim. Baxın, burada məktəb var. Məktəbin o tərəfə İnşaatlar metrosu. Yəni İnşaatlar metrosundan piyada maksimum 5 dəqiqəlik məsafədə yerləşir. Mətbəximiz geniş ölçüyə malikdir. Mənzilin açarı bizdə olacaq, istənilən vaxt baxmaq mümkündür. Qiymətini şərh bölməsində qeyd edəcəm. Mənzilə ətraflı təqdim edim. Bura mənzilimizin yataq otağı. Buta otağımız da kifayət qədər böyük ölçüyə malikdir. Döşəməmiz parkettdir. Mənzil gün çıxana baxır, qabağa açıqdır. Bu otağımız Koridorun bu tərəfdən görünüşünü də təqdim etdim sizə. İndi isə qonaq otağı ilə ətraflı tanış olaq. Geniş ölçüyə malik qonaq otağımız var. Qonaq otağımızın hər iki tərəfə pəncərəsi var. Mənzilin çox qəşəng proyekti var. İsitmə sistemi kombi sistemidir. Qazı, su, işığı daimidir, sənəd çıxarış kupçadır. İpotekası təsdiqlənmə şərtləri mənzil rahat ipoteka sala bilərlər. Çıxarış olduğu üçün amma mənzil naq qiymətə satılmır, yəni kreditlə satılır. Qonaq otağımız Mənzil əşyalı da satıla bilər, əşyası da satıla bilər. İndi isə sanitar qovşaqımızdan ətraflı danışıq olaq. Ariston qoyulub, yəni ehtiyacsun qoyulub, amma istifə sistemi kombi sistemidir. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, metrodan 5 dəqiqəlik məsafədə. 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Qazı, su, işığı daimidir, sənəd çıxarış kupçadır. Ümumi 80 kvadrat metr ölçüyə malikdir. Qiymət şərh bölməsində qeyd olunacaqdır. Əlavə nəsə sualınız olarsa, əlaqə nömrəmizdən əlaqə saxlaya bilərsiniz. Sizdə satışda mənziliniz varsa, buyurub bizə müraciət edə bilərsiniz həm video çəkilişini, həm də satışını təşkil edə bilərik. Kanala abunə olub video bəyənməyi unutmayın.